Damla Neşriyatı, 1. Sinif Mantık, Beyin Gimnastikası kitabı, sayfa 24, sual 4. Bu sualımız ardıcıllık bölmesine aittir. Gördüğümüz gibi bize verilen təsvirdə sualın solunda ve sağında 2 ədəd verilmiştir. Eğer biz sualın neye beraber olduğunu müəyyən etsək, burada 5 ədəddən ibarət bir ardıcıllık mövcud olacaktır. Ardıcılığımızı müəyyən etmək üçün ilk ədəddən başlayaq. İlk ədədimiz 2'dir. 2'dən 4'ü əldə etmək üçün 2, üstə gəl 2 əməlini yeni yetirmək lazımdır. 2, üstə gəl 2 bərabərdir 4'ə. Davam edək. Görürük ki, deməli, sualın sağında da 8 ədədi və 10 ədədi verilib. Eyni qaydada 8 üstə gəl 2 əməlini yerinə yetirsək, 8 üstə gəl 2 bərabərdir 10'a. Deməli, buradakı ədədlər üstə gəl 2 ardıcıllığı ilə düzülüb. Biz bu məntiqi ardıcıllığı davam etdirsək, sualı tapmaq üçün ondan əvvəlki ədədin, yəni 4'ün üzərinə 2 gəlməliyik. 4 üstə gəl 2 bərabərdir 6. Deməli, sual bərabərdir 6'ya. Daha sonra 6'nın üzərinə 2 gəlirik və bir sonraki ədədi, yəni 8'i əldə etmiş oluruq. Deməli, bizim müəyyən etdiyimiz məntiqi ardıcıllıq doğrudur. Sual bərabərdir 6'ya. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.